Ermestanın Tavuş rayonunun hərbi komissarı Lernik Ohanyan döyülüb, onurğa sümüyü sınıb. Bu barədə yerli Aravot nəşri yazıb. Nəşir bildirib ki, bu yaxınlarda Bertdəki yanacaq doldurma məntəqələrindən birinin ərazisində Ohanyanla 2 yerli sakin arasında insident baş verib. Dava zamanı Ohanyan ağır xəsarət alıb. Xəsarət alan hərbi komissar əməliyyat olunub və hazırda xəstəxanadadır. Faktla bağlı cinayətçi başlanıb.